Salam Azel TV'nin dəyərli izləyiciləri. Bugün bir vətəndaş bizə müraciət edibdi. Öz probleminlə bağlı. Həmən onun problemini çəkmək üçün Nərmanova gəlmişəm. Mən də problem nədir? Problem budur ki, bu gənc dolanmaq üçün, baxın görürsünüz də, zibil xanada zibil yığır. Zibil toplamaq da şəhərdə xoşa gəlməz vəziyyət yaratmaqla yanaşı, ictimaiyyətin də düşüncəsinə də mənfi təsir edir. Eyni zamanda bax, zibil yığan bu insanın da özünün sağlamlığına böyük bir ziyan vurur. Zibil yığanlarının sayı da günü gündən bax, şəhərimizdə artmaqdadır. Bu da şübhəsiz ki, əhalinin gündəlik güzaranı və ağır iqtisadi vəziyyətlə bağlıdır. Gördüyünüz baxın, bu gənc də Hacı Rahim Nəsibovdur. Ağstafanın Muğanlı kəndindən 4-5 il bundan öncə Bakıya üz tutdu. Çünki öz də az öncə danışdığımızda dedi ki, orada mən iş tapmadığımdan Bakıya gəldim. Hal-hazırda Bakıda Zabratda ayı 100 manata kirayə yaşayır. Öz ailəsinlə birlikdə ailəlidir. Bir övladı var. Bir yoldaşımın da bəzi problemləri var. İndi öz ətrafı danışacaqdır. Bizə maddi kömək lazımdır. Həm eyni zamanda işsizlikdir, həm eyni zamanda səhhətlərində problem var. Yəni ailəyə yardım və dəstək lazımdır. İndi Hacı Rahim Nəsibov özü bu haqda ətraflı məlumat verəcəkdir. Salam, salam. Hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar, izləyicilər. İzləyin. İzləyin, paylaşın. Bax, bu cür gənclərin zibil qablarına necə zibil yığaraq yaşamaq uğrunda mübarizə apardığını siz də görün. İndi ətraflı özü məlumat verəcək bu haqda. Niyə görə bu vəziyyətdədir? Deməsinə görə ki, ayrı yaşayır, zabratda. Siz olduğuna görə uzaq bir yerdə yaşayır ki, öz problemlərini həll eləyə bilsin. Az qazancı ilə, çox qazancı ilə həm etkiləsi verə bilsin, həm ailəsini dolandıra bilsin. Buyurun. Təşəkkür. Susanam, biləsin, birdən danışın. Özünüzü də təqdim edin. Nəsibov Hacı Rəhim. Hacı Rəhim. Qalatan gələn oldu səhələn, təbii ki, gələn. Amma kömək lazım, dəstək lazım. Yəni, yollaşı mənə ürət bulaqdır. Can xəstədir, yəni, çox. Bir də zəhmə gəlin, zəhmət olmasın. Yəni, tutunmaz vəziyyətdə, yəni, imkanım yoxdur. Yəni, zibillikdən qazanıram, çörək. Zibillikdən necə pul qazanırsınız? Buzdur, xanım. Nədir o topladıqlarınız? Plasmas, şişə, plastik qablar. Atlandır. Onları toplayıb neyiniyirsiniz? Satır. Kimə satır? Məntəqələr var da onlara. Nə qədərə götürürlər onları? Bunun üçün, kilosu 30-40. Günə nə qədər pul qazana bilirsiniz? 15 manat, 17 manat, 13 manat. Hər gün olur yoxsa? Elə olur, yağışdır, küləkdir, onda da olmur. Gün ərzində neçə saat işləyirsiniz? Səhər 8-dən axşam saat 10-da. 15 manat, 17 manat civarında pul qazanırsınız. 20 də olur. Biraz da yüksək. 20 də olur, 20 olur. Danışın da ailə vəziyyətinizdən, əsas problemlərinizdən. Problemim var, yəni yoldaşım əməliyyat olasıdır. Nədən əməliyyat olunacaq? Əməliyyat olasıdır, uşaq olasıdır. Dünyaya körpə gələcək. Yəni, imkanım çatmır. Aksafadan niyə gəlmişsiniz bura? Orada da donanışıq yox. Hansı kəndindən idiniz? Muğanlı. Muğanlı kəndindən. Əkməyə, biçməyə torpağınız yox idi? Var idi, yəni bacara bilmirəm. Yəni donanışıq yoxdur, pul yoxdur. Dolanardım. Yəni bir neçə ay bundan qalan mənim suağıma kömək yerlərdir Azərbaycan insanları. Bir 6 il, 7 ay. Azərbaycan xalqı 7-8 ay bundan qalan. Çox sağ olsun, olan qarşısında baş eləyirəm. Allah olan kömək eləsin. Mümkün, yəni suağımdan xoşbəxtdən yeriyik. Yəni olan səyəsin, mənim suağım da ülkələrin. Çox sağ olsun, hamısının qalanda baş eləyirəm. Nə qədər sizin maliyyə ehtiyacınız var, həyat yoldaşınızın əməliyyatı üçün? Maşını da çəkin, əzərlərini də çəkin. Aha, buyurun. Yəni, kömək lazımdır şu an. Müraciət eləmişsiniz, Axstafadan gəlirsiniz, Axstafanın icra başçısına müraciət eləmişsiniz. Tanımır. Tanımırsınız, ümumiyyətlə. Yox.
Bəs burada kiməsə müraciət eləmişsiniz dövlət orqanlarına, vəziyyətinizlə bağlı, məsələn, ailə, qadın, uşaq komitəsinə? Eləsən nə xeyri var ki, yəni yaxınlaşmışam iş istiqarəsində, yəni anladılar, icra hakimiyyətinin işçisi anladır. Bir az ona prezidentdən xahiş edirəm ki, bu məni kimi neçə kasıb insanlar var. Eldar Əzizov, Bakın baş icra hakimiyyəti, Nərmanovun icra hakimiyyəti. Danışın. Aha, bəli, buyurun. Nərmanovun icra hakimiyyətinə tapşırıq verib ki, yəni burdan heç kəs heç nə yığmasın. Mən xahiş edirəm, cənab prezident. Yığmasın nəyi? Zibil yığmaq? Hə, heç nə yığmasın. Nemeslərə satır. Niyə? Nemeslərə satır. Var, mən birbaşa... Zibili də yığmağa qoydum. Bəli, İlham Əliyev xahiş edirəm ki, mənim kimi bir neçə insan ailəsinə çörək aparır. Eldar Əzizov və Nərmanovun icra hakimiyyəti polisi salır üstümüzə, jeknişçilərini salır. Yəni ki, onlara mən... Zibil qablarından da... Hə, mən onlara üz vermirəm. Yəni, demişəm ki, əgər siz mənə yaxınlaşırsınız, tutulmaqdan, ölümdən qorxmuram. Yəni, sizi öldürəcəm. Mən o hamısı tanıyır, yaxınlaşmır. Yəni, mən birbaşa cənab prezidentimə xahiş edirəm ki, yəni, tapşırsın Nərmanovun icra hakimiyyətinin baş icra Eldar Əzizova ki, yəni bu hərəkət Nərmanov da Eldar Əzizovdur. Yox, baş icra Əzizov. Bakı şəhər icra hakimiyyəti də Eldar Əzizov. O göstəriş verir Nərmanova. O göstəriş verir ki, biz də kiməsə yaxınlaşıb, kiməsə nəsə dəyəndə sən siz deyin adını. Nədir deyir, İlham Əliyev əmr verib ki, zibilliyi qoyma kasıblar. İlham Əliyevin də işi gücü yox idi zibilliklərdə. Manilər törədir. Yəni İlham Əliyevin adını çəkirlər. Yəni, bu icra hakimiyyətidir. İcra hakimiyyətləri prezidentin adından istifadə edir. Hə, bəli, yəni elə bir sözlər deyil. Yəni, bu aydınlaşdırsın... Vətəndaşın güzəranın düzəltmək əvəzinə... Hə, bu aydınlaşdırsın da Nərmanovun icra hakimiyyəti, baş icra hakimiyyəti, Bakın baş icra hakimiyyəti Eldar Əzizov, yəni millətə çıxmaz vəziyyətə qoyur. Bu son neçə aydı, 6-7 aydı, buna kimi dolanırdı. İndi bundan bəli çətinlik çəkir. Bundan öncə də zibil yığırdı, zədəmi? Bəli, bəli. 6-4-5 aydı sizə mani edirlər də? Bəli, 7 aydı. Mani olurlar zibil yığmağınıza? Bəli, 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 yığmağınıza mani olur. Polis. Ancaq Nərmanov da yığırsın zibili. Bəli, bəli. Bu sizin amma səhhətinizə də təsir edər də, yəni bu zibil yığmaq? Yenə ki, bu mani necə deyim? Sağlamlığınıza. Yoldaşım xəstə olduğuna görə, uşağım xəstə olduğuna görə, mən ev hadısa işləyəndə... Uşağınızın xəstəliyi nədən ibarət? Belində onun... Skalioz var. Bəli, bəli. Yəni sağ olsunlar, 7-8 ayından qabaq kömək elədilər. Şükür, günkü günü, yəni uşağım, Allaha şükür, sevinirəm uşağıma görə. O insanlara da Allah kömək olsun. Çox sağ olsunlar. Baş alıram olan qarşında. Necə deyim? Yəni, normal iş olsa gedib işləyərsiniz də, yəqin ki. Normal iş, yəni bu dəqiqə yoldaşım xəstə olduğuna görə evdə 2 nəfəri. Bir əlinizdə bir peşəniz, sənətiniz varmı? Yox. Elə orta məktəbi bitirirsiniz? Orta, evet. Oxumamsınız yəni? Hərbi xidmətdə olmuşsunuz? Bəli, bəli. Harada olmuşsunuz? Mingəçevirdə, havadan da. Yəni, mən yoldaşım zəng eləyir, məsələn, ağrıyır, burada işi qoyub, qaçıb evə gedirəm ki, yəni, heç kəs yoxdur, baxan yoxdur, kimsə bir yoldaşım, bir falan, bir özüm, üç nəfər. Əməliyyat xərci sizdən nə qədər pul istəyiblər? Birinci şu anda 1000 manat. Hansı xəstəxanada? Xatayda Pernantal. Ha, Pernantal. İndi yenə ora aparacaqsınız. Hələ həkim tapmamışam, pulum olduğuna görə hələ dərmanlarını ala bilmirəm, yəni dərmanlar Allahsıdır. Ona görə reseptli dilində gəzirəm, 5-2 aydan. Nə qədər xərc edir sizin dərmanların pulu? Harasa bu dəqiqə 100-dən artıq, 100 manatdan artıq pul edir. Bəs xəstəxanada yatırsanız onu dövlət öz öhdəsinə götürər yəqin. Yəni, elə olsa laf yaxşı olar, Allah kimi. Fernantala müraciət eləmişsinizmi ki, hamilə qadının problemi var? Hələ, necə deyim, məsləhətxanadadır. Qadın məsləhətxanadır. Qadın məsləhətxanadır. Adminlər götürməyibdir. Həkimlər nə deyirlər? Həkimlər... Problemi nədən ibarətdir? Çapığı var, yəni, qadın bilmirəm də, yəni, onda çapığı var, yəni, bu yatmalıdır. Uşağın sağlamlığı, nasıl yəni? Yəni, yatmalıdır, yəni, bu... Neçə aylıq hamiləliyin dövründədir? 6 aya keçir. 3 aydan sonra dünya uşaq gətirəcək. Sağ salamat inşallah gətirə. Tələbiniz nədir? İstəyiniz nədir? Nə istəyirsiniz? Kimdən istəyirsiniz? Mən necə deyim, bir 6 ay, 7 ay bundan qalan mənə kömək elədilər. Çox sağ ol, Allah şəhər mənəndə olsun. Yəni, dünya üzr istəyirəm, yaxşı insanlardan, qardaşlardan üzr istəyirəm. Yoldaşım belədir, mən yəni ki, bununla çörək qazan. Həyat yoldaşına görə üzr istəmiyim. Sizə adi vətəndaşlar kömək elədilər, düzdür mü? Bəli. Yenə... Millət vəkilinizi tanıyırsınız. Kimdir millət vəkiliniz?
Tanımırsınız. Deputatınız kimdir? Tanımırsınız. Ama səs verirsiniz. Səs verməlisiniz. Təzyiq olur sizdə? Bax, gün ərzində burada səhət naxşımı işləyirsiniz. Təzyiqlər olur sizdə gəli polis tərəfindən və yaxud da... Daha polis o qədər heç nə deməyir. Əsas çəkinişçiləridir. Çəkinişçilərin əlindən çörəyini çıxardırsınız da, hə? Hə, yəni onlar da zibirləyir. Ki... Maşallah, həm buna aparıb satırlar. Deyir ki, icra hökuməti İlham Əliyev əmr verir. Aydın. O sözü bir də təkrar eləməyin, lütfən. Bunlar onlar dediyim deyil. Onlar dediyim deyil, xanım. Nərmanov icra hökuməti başlamanı bir neçə dəfə. Görünür ki, Jekin işçiləri də sizin vəziyyətinizdə dolanır. Ona görə siz üzvəyizdə qalmışsınız. Bir neçə dəfə bölməyə aparım. Hansı bölməyə? 17-ci bölməyə. Nərmanov. Aydın. Səbəb nəyə görə? Nə deyirlər elə bölmədə? Nəyə girmək, oradan heç nə girmək. Mən də sual vermişim, nə edin? Polis sizdən haqq istəyir. Haqq istəmir, yəni deyir belə qərar verir. İcra hakimiyyəti tapşırıq. Hə, icra hakimiyyəti belə tapşırıq. Demək, zibillilər icra hakimiyyətinin kurasiyasındadır. Kurasiyasındadır. Artıq o zibil işlərdə icra hakimiyyətinə baxır. Yəni, yenə də... Direktdəki arvadlar deyir sizə ki, burdan götürməyin nəyisə. Arvadlara da heç nə deyə bilmirəm. Yəni, yaşlarımda. Kişilərə deyirəm, deyirəm, sənin evində uşağın yoxdur, nəvən yoxdur. Bizə də əmr verirlər, sənə görə mən işimdən çıxacam. Deyirəm, sən deyirəm ki, mən bundan bacara bilmirəm. Git. İcra hakimiyyətinə gət. Neçə dəfə tələb eləmişəm ki, icra hakimiyyətinə gət, mən onun vəziyyətini danışım. İcra hakimiyyətinə gət. Heç arası müraciət eləmişsiniz? Prezident administrasiyasına, parlamentə, ailə qadın uşaq komitəsinə? Prezidentə müraciət eləmişəm. Çıxışım, mən tələb bir xəbəri yoxdur. Nə zaman eləmişsiniz? Bir xeyli vaxt. Bir sual da verim sizə. Sizin kimi bax özünüzün gördüyü gün ərzində neçə nəfər var zibilxanadan bu cür zibil yığır, çörək pul qazanır? Yığanlar var. Yəni, təxmin neçə nəfər var? Mən bir harası 10 nəfər eləcə bu ərazidə tanıyıram. Bir də bizdə bax burada kommentdə yazırlar, vətəndaşlar izləyir, Rusiyadan da izləyənlər var. Deyir, nömrənizi deyin, biz sizə kömək edəcəyik. Siz nömrənizi deyin, yüksək səsinə. Telefon nömrənizi deyin. 055, yavaş-yavaş deyin. 886, 81, 09. Yəni, olan qarşında da baş edirəm. 055, 886, 81, 05. WhatsApp-ı da var, edəmi? 81-09. Bir də deyin, 055, 886, 81-09. Hörmətli izləyicilər, baxın, bu da bu telefon nömrəsi ilə, həmin vətəndaşın telefon nömrəsidir. Aha, bax, bu vətəndaşın nömrəsidir. Eyni zamanda bunun WhatsApp nömrəsi də var. Özünüz əlaqə saxlayın. Bax, görürsünüz, mən də adını da qeyd eləmişəm. 055-886-81-09. Əlaqə saxlayın, özünüz də kömək eləyin. İcra hakimiyyəti də mane olur, JEK də mane olur. İnsanın burdan zibil yığmağına, yəni mane olurlar. Onun çörək pulu qazanmasına mane olurlar. Özü də qeyd etdi vətəndaşın ki, Bakışəhər İcra Hakimiyyəti, Bakışəhər İcra Hakimiyyəti düzdür mü? Mane olur, göstəriş verir Nərmanov rayon icra hakimiyyətinə, polis aparır bölmədə, saxlayır Nərmanovda 17-ci bölmədə və ona tapşırıq verilir ki, bir daha zibilxanalardan gedib zibil yığmayın. Məyər zibil, sən demə, bu ölkədə hətta zibil qabları, zibilxanalar da monopoliyadır, yəni kurasiyasındadır icra hakimiyyətlərinin. Allah köməyi olsun bu cür vətəndaşlarımın, baxın görürsünüz. Görürsünüzmü? Aqstapadan Bakıya üz tutubdur 4-5 il bundan öncə. Vəziyyəti çox ağırdır. Bir uşağı dünyaya gəlir, bir Azərbaycan xalqı sağ olsun. O dünyaya gələrkən, ana olarkən əməliyyat olunub və onu pulunu bu xalq yığıb veribdir. O bir daha müraciət edir ki, çox xahiş edir ki, növbəti dəfə kömək eləsinlər. Çünki dövlət qurumları hara müraciət eləsə də, baxın, bu insana heç bir kömək olunmayıbdır. Ona görə də o da müraciəti, xalqa müraciət edir, xalqdan kömək istəyir ki, kömək eləsinlər. Allah köməyiniz olsun. Bizim kanalı izləyənlər də sağ olsunlar. Oradan kommentdə yazdılar ki, sizə dəstək olacaqlar. Mən çox xahiş edirəm, paylaşın, daha çox insan görsün. Və bu cür vətəndaşımıza həqiqətən də köməyə ehtiyacı olan bir vətəndaşdır. Baxın, mən... Baxın, görürsünüzmü? Həm də eyni zamanda sağlamlığına belə ziyandır.
öz səhhətinə belə ziyandır buradan gəlib zibil yığmaq. Amma bununla da belə o məcburdur. Çünki yaşamaq üçün, çörək pulu üçün gəlir, baxın, bu cür zibilxanalarda eşələnir, zibil yığır. Üzr istəyirəm ifadəmə görə. Yəni eşələnir o mənada ki, yəni hər bir kutunu açır, eşir ki, oradan nəsə də olsun, götürsün. Bax, bu cür aparsın, satsın. Allah köməyiniz olsun. Bir sözünüz var mı bugünə, son sözünüz? Bugünə son sözünüz, yəni mühakiməyinin qarşısında baş əyir. Estağfurullah. Baxın, mən də sizə söz verdim, vaxt etdim, gəldim. İnşallah ki, çəkilişimizin bir, necə deyərlər, nəticəsi olar və sizin bu vəziyyətdə qoymazlar. İnşallah Allah köməyiniz olsun, sizə dəstək olarlar inşallah. Buyurun. Sağ olun, hər kəsində qarşısından gələn bayramlarını təbrik edirəm. Məsələn, yəni, bayramı ümumiyyətlə qeyd edə bilirsiniz mi? Sonda bunu da soruşum. Ürəyini heç qeyd edə bilirsiniz. Yox, edə bilməmişəm. Yəni, 8 mart gəldi, mən heçsini ala bilmədim. Allah köməyiniz olsun. Sözünüz var, sizi də çəkək. Deyirsiniz mənə də çəkin, ona görə deyirəm. Sizin bizdən zarafatınız var. Allah köməyiniz olsun. Gül. Sizin havaqdan bizdən zarafatınız var. Allah köməyiniz olsun. Allah köməyiniz olsun. İnşallah yenə əlaqə saxlayarıq. Yenə biz çəkilişlə dayandırmayacaq, yenə əlaqə saxlayıb nəticəni baxaq görək bu insana, yəni dəstək olan, kömək olan olacaq mı? Çünki imkanlı insanlar da az deyil. İnşallah ki, bax, bu cür ailələrə də yardım əlini uzadan insanlarımız da çox olar inşallah. Təşəkkür edirəm. Az ona fikir verir. Gül, ona fikir verir.